Mayın 4-də Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatı Parlament Assambleyasının Ankara'da keçirilən sammitində Rusiya və Ukrayna nümayəndə heyətlərinin üzvləri arasında dava düşüb. Belə ki, Rusiya Dövlət Dumasının Vahid Rusiyadan olan deputatı Olga Timofeyeva pencəyinə müqəddəs Georgi lenti sancıb. Deputatın hərəkəti Ukrayna rəsmilərinin narazılığına səbəb olub. Nəticədə onlar Timofeyevanın çıxışını pozmağa çalışaraq arxasında Ukrayna bayrağını açıblar. Qeyd edək ki, Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentop dərhal hadisəyə müdaxilə edib. Konuşmak isteyen söz vermeden dışarı çıksın, dışarıda konuşsun. Qeyd edək ki, bu hadisədən sonra dəhlizdə də dava düşüb. Rusiyalı nümayəndə Ukraynalı deputat Aleksandr Marikovskinin əlindən Ukrayna bayrağını alıb. Nəticədə onlar arasında əlbəyaxa dava düşüb. Tamam.